düşdürdüm səhifəni bir dəqiqə. 12-ni vurmalıyıq 100-ə və bölməliyik 43-ə. Bu da bizə verir 27,9% cavabını. 21-ci sualda sualı tam görək. Deyir cədvəldəkilərə nəzər salaraq və yaxud da cədvəldəkiləri nəzərə alaraq X, Y, Z, F, L cəmini hesablayın. Birinci baxırıq X qiyməti neçə olacaq? Ulotrix'in bir ziqotundan əmələ gələn qamçı spor sayı. Ulotrix'in bir ziqotundan 4 dənə qamçı spor əmələ gəlir. X 4-dür. Bir noxud çiçəyində sərbəst ləçək sayı. 5 dənə ləçək var. İkisi birləşərək qayırcıq əmələ gətirir. Digər üçü sərbəstdir. Y-də 3-dür. Ulotrix'in bir zoosporunda olan qamçı sayı. Zoospor qeyri-cinsi çoxalmada əmələ gəlir və bunlar da 4 qamçılıdırlar. Xlamidomonadanın bir zoosporunda olan qamçı sayı. Xlamidomonada 2 qamçılı zoosporlar əmələ gətirir. 2 Evqlenanın qamçı sayı. Evqlenada da birində 1 qamçı olur. İkisində də 2 qamçı. Hamısını cəmlədikdə 4 üstəgəl 3, üstəgəl 4, üstəgəl 2, üstəgəl 2. Bu da bizə neçə verir? 15. Cavabımız oldu. A variantı 15. 22-ci sualda şəkildə təsvir edilmiş mitoz bölünmə fazasında baş verir. Baxırıq ki, artıq xromosomlar bir-birlərindən ayrılıblar və qütüblərə doğru çəkilirlər. Deməli, bu anafaza prosesidir. Anafazada isə artıq xromosomlar bir-birlərindən, onlar xromatidlər bir-birlərindən ayrıldığı üçün xromatidlər qız xromosomlara çevrilirlər və biz onları artıq sərbəst olaraq xromosom hesab edirik. Xromatidlər qız xromosomlara çevrilir. C variantı bu sualda düzgün cavabımız olacaq. 23-cü suala baxılır. Nəsil ağacında öyrənilən əlamətlərlə bağlı hansı nəticəyə gəlmək olar? Nəsil ağacında öyrənilən əlamət bilir ki, ya ştrixlə, ya tünd rənglə göstərilir. Birincidə dairə də nəsil ağacında qadını bildirir, kvadrat isə kişini bildirir. Baxırıq ki, birinci tərəfdə xəstəlik kişidə var. Sonra onun qızına keçib, sonra qız ailə qurub və onun qızlarında üzə çıxmayıb, amma bütün oğlanlarda üzə çıxıb. Deməli, biz bunun üçün nə deyə bilərik? Qızlarda üzə çıxmayıbsa, deməli, bu dominant əlamət deyil. Dominant olsaydı, bütün qızlarda üzə çıxmış olardı. Dominant əlamətdir olan cavabları çıxdıq. Sonra X ilə ötürülən bir əlamət olacaq. Çünki atadan qızına keçib. Ata qızına, yəni buradakı keçib atadan qıza. Ata qıza Y vermədiyi üçün bu Y ilə ötürülən bir xəstəlik də ola bilməz. Yenə ana oğluna Y verməyəcəyi üçün bu cür Y ilə ötürülən bir xəstəlik də ola bilməz. Cavab olaraq bizdə sadəcə qalacaq C variant. X ilə ötürülən resesiv əlamətdir. Deməli, buradakı qızın ailə qurduğu atada da həmin xəstəlik mövcud imiş və yaxud da yox. Daha doğrusu, buradakı daşıyıcı imiş ki, atadan aldığı zaman onda da olub və üzə çıxıb, burada bir şey yoxdur, bunu sildik. Hə. Qızın anasında daşıyıcılıq olub, atadan da həmin resesiv geni alıb, ikisi qarşılaşdıqları zaman qız xəstəliyi artıq üzə çıxmış olub və daha sonra bunu da öz uşaqlarına ötürə bilib. 24-cü sualda deyir ki, atası O və yaxud da sıfır qan qrupu, özü isə A qan qrupu olan qadının eritrositlərində həm A, həm də B antigeni olan bir kişi ilə nikahından dünyaya gələcək 3 uşağın eritrositlərin sadəcə B antigeni daşıma ehtimalı nədir? Atası sıfırda da, yəni birinci qan qrupu bilir ki, sadəcə bir tip genotip verə bilir. Özü isə A qan qrupu olan qadının. Atada hər ikisi bu cürdüsə, bu mütləq birini qızına ötürüb. Qız A qan qrupu olsa da, digəri O-dur, sıfırdır. Yəni, birini atadan alıb, bu A-nı da anasından alıb. Anada da bir dənə A imiş, digərini bilmirik. Sonra bu qız deyir, bu qadın, eritrositlərində həm A, həm də B antigeni olan bir kişi ilə nikahından. Eritrositlə hər iki antigeni daşıyan, AB antigenini daşıyan təbii ki, 4-cü qan qrupu olacaq. Bu qadın 4-cü qan qrupu olan kişi ilə ailə qrupu.
İndi baxırıq buradan dünyaya gələ biləcək uşaqlar hansı qan qruplarına sahib olarlar. Təkcə çarpazlaşdırırıq. AA ikinci qan qrupu ola bilər. AB dördüncü qan qrupu ola bilər. AO yenə ikinci qan qrupu ola bilər və BO üçüncü qan qrupu ola bilər. Bizdən də B antigeni daşıma ehtimalı nədir deyə soruşur və sadəcə B antigeni. Burada həm A-nı, həm B-ni daşıyır. Sadəcə B antigeni daşıyan üçüncü qrupdur. O da dörddə bir ehtimaldır. Bu hər uşaq üçün dəyişir. Yəni, hansı uşaqdır? Birinci uşaq, bu ikinci qan qrupu, ikinci uşaq, dördüncü qan qrupu olacaq deyə bir şey yoxdur. Hər uşağın özünə məxsus olduğu üçün hər uşaqda yenə dediyimiz kimi dörddə bir ehtimal var ki, bu üzə çıxsın, cavab olaraq da götürürük. Dörddə bir Y variantını. Sonra 25-ci sualda deyir ki, bir hüceyrədə zülal sintezi sonrası hansı molekulların miqdarı artar? Zülal sintezi olunan zaman hər amin turşu zəncirə birləşən zaman bir molekul su ayrılır və zülal sintezi olunduqca su molekullarının sayı artır. Oldu, burada da cavab.